Bəli, ola bilər, çünki Qarabağ və Şərqi Zəngəzurda artıq yeni üsul idarə nəzərdə tutulub və tətbiq edilir. Özlüyündə bu daha çevik idarə etmə üçün hesab edirəm ki, daha əlverişlidir. Amma yenə də əsas məsələ kadr məsələsidir. Mən, məsəl üçün, Naxçıvanda da xüsusi nümayəndə institutu yaratmışam. Ancaq əfsuslar olsun ki, ora təyin etdiyim kadr etimadımı doğrultmuyub və buna görə vəzifəsindən çıxarılmışdır. Bu yaxınlarda Bakının rayonlarının birinə icra başçısı təyin edilmişdir. O təyinat bir qrup şəklində bir neçə icra başçısı təyin edilirdi noyabr ayında. Və o mətbuatda gedib mənim o verdiyim tapşırıqlar, sözlər, insanlara diqqət, iş adamlarına dəyməmək, rüşvətxorluqla bağlı mübarizə, rüşvətxorluğa qarşı, korrupsiya qarşı mübarizə, sosial ədalət. Amma bir aydan sonra o təyin elədiyim adamların birini mən vəzifəsindən çıxartmışam. Yəni bu məni çox məyus eləyir. Çünki bilirsiniz, mən artıq 22 ildir ki, bu vəzifədəyəm və bu illər ərzində bir çox kadrları vəzifəyə təyin eləmişəm, etimad göstərmişəm. Hər dəfə yeni təyin edilən icra başçısı ilə mənim ya görüşlərim olur, ya telefonla söhbətim olur. Onların bəziləri televiziyaya verilir, mətbuata, bəziləri verilmir. Və tövsiyələrim də təxminən çox da dəyişmir. Və məyus edən də odur ki, gənc kadrlar arasında da pozuntulara yol verənlər, əfsuslar olsun ki, var. Yəni, burada söhbət ki, gənc nəsil, yaşlı nəsil bu söhbət getmir. İnsanların keyfiyyətindən söhbət gedir. Aldığı tərbiyədən söhbət gedir. Ailədə, məktəbdə, cəmiyyətdə. Ona görə etimad göstərilir, onu doğruldan həmişə dəstəklənir. Mən həmişə kadrlara ədalətli olmuşam, amma etimadı doğrultmayan əhri yola gedənlər əlbəttə ki, ya cinayət məsuliyyətinə cəlb edilir, belə hallar kifayət qədər çoxdur, ya da ki, inzibati qaydada cəzalandırılır. Nə deyə bilərəm? Mən, yəni, davam edəcəm. Yəni, bu proses hamar deyil. Struktur islahatların aparılması təbii ki, vacibdir. Amma saf, təmiz kadrların yetişdirilməsi ondan daha vacib məsələdir. Və mənim təcrübəm onu göstərir ki, bu daha vacib məsələdir, nəinki struktur dəyişikləri. Halbuki Qarabağ və Şərqi Zəngəzurda tətbiq olunan idarə etmə modeli bir gün ola bilər ölkənin müxtəlif yerlərinə, bəlkə də bütövlükdə ölkəyə tətbiq oluna bilər ölkədə. Çünki bu da operativ, çevik və daha az məmurun iştirakını tələb edən üsul idarə metodudur. Hər halda azad edilmiş ərazilərdə özünü doğruldub. Yəni, gələcək göstərər. Hər halda ümumi inkişafımız üçün, bilirsiniz, hər bir insan xüsusilə vəzifə sahibi ürəklə işləməlidir. Xüsusilə belə möhtəşəm və tarixi zəfərdən sonra cəmiyyətdə o qədər indi xoş əhval-ruhiyyə var. Biz hamımız son 5 ili, necə deyərlər, qürurlu, xoşbəxt insanlar kimi yaşayırıq. Ona görə cəmiyyətdə olan problemlər, kadrlarla bağlı, məmur özbaşınalığı, buna daha dözülməz olmalıyıq. Biz hamımız, mən başda olmaqla, hamımız daha dözülməz olmalıyıq. Bizim cəmiyyətimiz gözəl cəmiyyətdir. Ölkədə işlər müsbət istiqamətdə gedir.
Ülkemiz dünya arenalarında görün ne kadar büyük uğurlara nail olubdur. Bak, dediyim xarici siyasətlə bağlı olan məsələlər işlərin bir hissəsidir. İqtisadi inkişafla bağlı heç bir narahatlıq yoxdur. İtibar etdiyim kadrlar və bütün dövlət məmurları bu prinsiplər əsasında öz fəaliyyətini qurmalıdırlar. Və yenə də qayıdıram ictimai nəzarətə. Çünki bir çox mənim qərarlarımın bir çoxu məhz ictimai nəzarət nəticəsində verilibdir. Bunu indi ictimaiyyət bilmir. Amma yerlərdən gələn siqnallar yoxlanılır və qeyd etdiyim bu deməli uğursuz təyinatlarla bağlı siqnallar yerlərdən gəlir. Əgər yerlərdən siqnal gəlməsə, onda mən hardan biləcəm? Və onlar yoxlanılır bir neçə dəfə və bir neçə qurum tərəfindən, bir qurum yox, bir neçə qurum ki, burada yəni şəxsi qərəzli olmasın. Ondan sonra bu öz təsdiqini tapanda artıq qərar qəbul edilir. Və bütün məmurlar onu bilməlidirlər. Vəzifəyə təyin etmək böyük etimaddır. Ancaq bu etimad əgər məmur tərəfindən durulmasa, onda yəni sərəncam da çox özünü gözlətməyəcək.